Səyahət etmək üçün dünyanın ən ucuz ölkələrinin siyahısı açıqlanıb. 2 həftəlik ucuz istirahət etmək üçün Belarus və Moldova ilə yanaşı Hindistan, Nepal, Mərakeş, İndoneziya və Tanzaniya kimi ölkələr münasib görülür. Qalanyus xəbər verir ki, reyting hazırlanarkən bura səfər etmək üçün aviabilet və ən ucuz mehmanxanalardakı qiymətlər nəzərə alınıb bəzi tamaşaçılarımız. Reytingi tərtib edən Qskanner-in siyahısına Vietnam, Şri Lanka, Tayland da daxil olub. Bəli, kifayət qədər ucuz ölkələrdir.